Xeyir, xoş gördük hər birinizi. Biz bugün 3-cü sinif şagirdləri üçün Azərbaycan dili fənnindən kiçik summativ qiymətləndirmə 8-i işləyirik. Gəlin vaxt itirmədən keçək sualların izahına. Əgər videomuz ilk dəfədə qarşınıza çıxırsa, qeyd etmək istəyirəm ki, səhifəmizdə bu tipli videolar kifayət qədər var. Onları da izləyə bilərsiniz. Başladıq. Abbasqulu Ağabacıxanov. Abbasqulu Ağabacıxanov 19-cu əsrin böyük Azərbaycan mühariçisi, şairi, yazıçısı və alimi olub. 1794-cü il iyunun 21-də Bakı şəhəri yaxınlığında Əmircan kəndində anadan olmuşdur. Atası 2-ci Mirzə Məhəmməd xan, anası isə müsəlmanlığı qəbul etmiş Gürcü qızı Sofiya xanım idi. Uşaqlığının ilk dövrünü Abşeronun Əmircan, Maşdağa və Balaxanı kəndlərini keçirmişdir. 1802-ci ildə atası xanlıq taxtı uğrunda mübarizədə öz əmisi oğlu Hüseynqulu xana məğlub olduqdan sonra ailəsi ilə birlikdə Qubaya, vaxtilə dayısı Fətəli xanın ona bağışladığı Amsar kəndinə köçmüşdür. Abbasqulu Ağa burada ərəb və fars şərq dilləri ilə yanaşı ədəbiyyat, ilahiyyat və fəlsəfə sahələrində təhsilini davam etdirmişdir. Abbasqulu Ağabacıxanovun yaradıcılığı çox şaxəli olmuşdur. O, Gülüstan-ı İrəm əsəri ilə Azərbaycan tarixşünaslıq elminin əsasını qoymuşdur. Güclü təxəllüsü ilə Azərbaycan, ərəb və fars dillərində şeirlər yazmışdır. 1835-ci ildə Qubada Gülüstan adlı elmi ədəbi məclisin təşkilatçılarından biri olmuşdur. 1820-1830-cu illərdə Çar Rusiyası ordusunda qulluq etdiyi zaman Gülüstan 1813, Türkmənçay 1828 müqavilələrinin imzalanmasında tərcüməçi kimi iştirak etmişdir. 1847-ci ildə Məkkəyə səfər edərkən vəba xəstəliyinə tutulmuş və həmin yerdə vəfat etmişdir. Abbasqulu Ağabacıxanovun həyatı və yaradıcılığı Azərbaycan mədəniyyətinin inkişafında mühüm rol oynamışdır. Onun əsərləri və fəaliyyəti bu gün də öyrənilir və qiymətləndirilir. Abbasqulu Ağabacıxanov uşaqlar tarixdə, Azərbaycan tarixində mühüm şəxsiyyətlərdən biridir. Yəni, burada oxuduqlarınızın hər biri tarixi həqiqətlərdir. Davam edək. Abbasqulu Ağabacıxanov hansı kənddə anadan olub və bu yer onun həyatında niyə önəmlidir? Bir dəqiqə. Mətndə qeyd olunurdu ki, Bakı şəhəri 1794-cü ildə, baxın, burada qeyd olunurdu, o 1700 iyunun 21-də Bakı şəhəri yaxınlığında Əmircan kəndində anadan olmuşdur. Sonra uşaqlığının ilk dövrünü Əmircan, Maşdağa və Balaxanı kəndində keçirmişdir. İndi baxaq. Əmircan uşaqlıq illərini burada keçirmişdir. Quba təhsilini burada almışdır. Harda anadan olub, hansı kənddə anadan olub və onun həyatında niyə önəmli? Tiflis tərcüməsi üçün başlayan Məkkə orada vəfat etmişdir. Təbii ki, anadan olub dediyi üçün deyəcəyik ki, Əmircan kəndində anadan olmuşdur və uşaqlıq illərində burada keçirmişdir. Orada da qeyd olunur, diqqət edirsə, Əmircan, Maşdağa və Balaxanı kəndlərini keçirmişdir. Davam edək. Abbasqulu Ağabacıxanovun təxəllüsü nə idi və bu təxəllüs onun hansı yaradıcılıq sahəsinə aiddir? Mətndə qeyd olunurdu ki, dostlar, güclü təxəllüsü ilə Azərbaycan, ərəb və fars dillərində şeirlər yazmışdır. İndi baxaq, deməli, onun hansı yaradıcılıq sahəsinə aid güclü və şeir yazmışdır. Təbii ki, Mirzə tarix yazmaq, Hüseyn fəlsəfə, Fətəli pedagogika deyildi. Sonra Gülüstan-ı İrəm əsərinin Azərbaycan mədəniyyətindəki rolu nədir? Gülüstan-ı İrəm əsərinin o Gülüstan-ı İrəm əsəri ilə deyir, Azərbaycan tarixşünaslıq elminin əsasını qoymuşdur. Görürsünüz, necə böyük tarixi şəxsiyyətdir. İlk kitabı kimi Azərbaycan tarixşünaslığının əsasını qoyur, ilk şeir toplusudur, Avropa ədəbiyyatının tərcüməsidir, Azərbaycan musiqisinin tarixi haqqında yazılmayıb, ilk tarix kitabı kimi Azərbaycan tarixşünaslığının əsasını qoyur. Davam edək. Abbasqulu Ağabacıxanov hansı iki böyük müqavilənin imzalanmasında tərcüməsi kimi iştirak edib? Bu müqavilələr nəyi təsdiqləyir? Türkmənçay və Gülüstan və Türkmənçay Azərbaycan torpaqlarının Rusiyaya verilməsi, Sevres və Lausani Osmanlı İmperiyasının parçalanması, Yalta, Potsdam, 2-ci Dünya müharibəsinin nəticələri, Versales və Tilsit, Fransa və Rusiya arasındakı sülh. Təbii ki, mətndə qeyd olunurdu Gülüstan və Türkmənçay müqavilələri. Burada Azərbaycan torpaqlarının, yəni birbaşa Rusiyaya verilməsi deyil, Azərbaycana aid torpaqlarının, Azərbaycan xalqlarının yaşadığı
Azərbaycanlıların yaşadığı torpaqların Rusiya və İran arasında bölüşdürülməsidir. Cənubi Azərbaycan, Şimali Azərbaycan söhbətini xatırlayaq. Cavab olacaq A variantı. Davam edək. Abbasqulu Ağa Bakıxanovun həyatı hansı səbəbdən Məkkədə sona çatdı? Həcc ziyarəti zamanı vəba xəstəliyindən, orada yazısı kimi işə başladı, səyahət zamanı qəza Tiflisdə vəfat etdi. Təbii ki, həcc ziyarəti zamanı vəba xəstəliyinə tutulurdu. Baxın, mətndə göstərilmişdir dostlar ki, o Məkkəyə səfər edərkən, baxın, 1847-ci ildə Məkkəyə səfər edərkən vəba xəstəliyinə tutulmuş və həmin yerdə vəfat etmişdir. Cavabı seçdikmi? Bəli, seçdik. Yazmadı feili haqqında hansı fikir yanlışdır? Yazmadı. İnkardadır. Bəli. Keçmiş zamandadır. Bəli. Üçüncü şəxsin təkindədir. O yazmadı. Bəli. Təsdiqdədir. Xeyr, inkardır. Ümumiyyətlə iki fikir var. Bax, inkarda, təsdiqdə. İkisindən biri doğrudur. Biri yanlışdır deməli. İkisi də doğru ola bilməz eyni zamanda. Hansı atalar sözü problemi həll etmək lazımdır fikrini ifadə edir? Dəmri isti-isti döyərlər, nə içərsən onu da biçərsən, doğru söz acı olar, yayda işlər, qışda dişlər. Dostlar, əgər problemi vaxtında həll etmək lazımdırsa, bu yerdə deyirlər ki, dəmri isti-isti döyərlər. Səhv yazılmış söz seçin, mütəkkə, 2, şaftalı, məqsəd. Sözsüz ki, məqsəd sözü səhv yazılmışdır. Burada məqsəd şəklində yazılmalı idi. Davam edək. Ç-y əvəzlənməsi baş vermiş sözü seçin. Diqqət edək burada kök və şəkilçi hissəsinə dostlar. Baxın, tələyə sözündə sözün kökü tələdir. Y burada bitişdiricidə şəkilçidir. Çörəyə sözündə sözün kökü çörəkdir. Ç-y əvəzlənməsi baş verir. Baxın, laləyə sözündə sözün kökü lalədir. Küçəyə sözündə sözün kökü küçədir. Təbii ki, cavab olacaq çörəyə sözü. Ç-y əvəzlənməsi baş verməsi üçün uşaqlar, sözdə sözün özü ç ilə bitməlidir axı. İlk öncə biz ona görə sözü kök və şəkilçiyə ayırmalıyıq, deyə bilmədim. 10-cu suala baxırıq. Yanlış fikir seçin. Dənizçi sadə. Təbii ki, dənizçi sözü sadə deyil. Çünki dəniz sözün köküdür. Dənizdən dənizçi yaranmışdır. Dənizçi sözü sadə deyil. Yanlış fikirdir. Duzlu düzəltmə, bəli. Ağac sadə, bəli. İstiot mürəkkəb düzdür. Yanlış olan olacaq. Dənizçi sadə. Yanlış fikirdir. Yanlış fikri müəyyən edin. Asta-asta defislə yazılır. Doğrudur. Dəqiqə. Doğrudur. Dərə təpə bitişik yazılır. Xeyr, ayrı yazılır. Qızılgül bitişik yazılır. Bəli. Mil meyvə defislə yazılır. Bəli. Biz də səhvi axtardığımız üçün dostlar cavabı qeyd edək. Dəqiqə. Deməli, dərə təpə bitişik yazılır sözü yanlışdır. Fikri yanlışdır. Dərə təpə defislə yazılan mürəkkəb sözdür. Hansı cümlədə səhv yazılmış söz var? Elnur kitabı Laləyə verdi. Sənin arzu tutub şamları söndürdü. Onların bağçasında Yasəmən də vardı. Bacısı könlünə inanırdı. Əgər burada diqqət etdiksə, Lalə, Lalə xüsusi isimdir. Xüsusi isim olduğu üçün kiçik hərflə yazıla bilməz, böyük hərflə yazılmalıdır. Səhv yazılmış söz elə A variantında Laləyə sözüdür. Amma burada Yasəmən düzgündür. Çünki Yasəmən ümumi, həm düzdür. Bu gül adlarının bir çoxu həm ümumi, həm də xüsusi isim kimi işlənə bilər. Arzu sözüdür, Yasəmən sözüdür, könül sözüdür, Lalə sözüdür, Nərgiz sözüdür və s. Bənövşə sözüdür. Biz orada diqqət etməliyik ki, cümlədə bu sözlər xüsusi isim kimi, yəni insan adı kimi, yer adı kimi, şəhər adı kimi işlənib, yoxsa ümumi isim kimi, çiçək adı və s. kimi işlənib. L hərfi ilə başlayan şəkilçi neçə sözdə fərqli tələffüz olunur? Gəlin baxaq. Deməli, yağlı, qazdar, ağıllı, yağlı, baxın dəyişmədi. Yağlı demirsən, yağlı deyirsən. Yəni, burada dəyişiklik yoxdur. Qazdar deyirsən, var. Ağıllı dəyişiklik yoxdur. Qarı dəyişdi. Narrar dəyişdi. Yollar dəyişmir. Ziyanlı dəyişdi. 4 sözdə qazdar, qarı, narrar, ziyanlı. Biz bu dəyişikliyi müəyyən etdik. Cavab B variantı. Davam edək. Kökü feil olan sözü müəyyən edin. Traktorçu. Sözün kökü traktordur. Traktor feil deyil. Yazıcı.
yazmaqdan başlayır. Yazmaqdan yazı, yazdan da yazıcı olur. 6-cı, 6-dır sözün kökü. Bağban, bağ da sözün kökü. Yazıcı sözün kökü yazdı. Yazdan yazı, yazdan da yazıcı olur. Ona görə də kökü feildir B variantında. Davam edək. Hansı cümlədə heç bir suala cavab verməyən söz işlənib? Dünən bizə çoxlu qonaq gəlmişdi. Hansı sözlər heç bir suala cavab vermirdi? Təbii ki, köməkçi nitq hissələri. Dünən bizə çoxlu qonaq gəlmişdi. Burada köməkçi nitq hissəsi yoxdur. Uzaq qohumdan yaxın qonşu yaxşıdır. Alimin baxdığı filmə mən səhər baxacağam. O anasını gördüyü üçünə diqqət edirik. Çox sevinirdi. Dostlar, diqqət etdinizsə, üçün sözü heç bir suala cavab vermir. Çünki o köməkçi nitq hissəsi, biz onlara köməkçi sözlər deyirik, üçüncü sinifdə köməkçi sözdür. Yəni köməkçi nitq hissəsi, ona görə suala cavab vermir. Cavabımız olacaq D variantı. Kimsə də deyir ki, ay müəllim, mən köməkçi nitq hissələrini müəyyən edə bilmirəm, mənim üçün çətindir. Dostlar, çalışın bu tip sözləri, məsəl üçün, qoşmaya aid sözlər yazın, öyrənin. Bağlayıcıya aid sözlər yazın, qayda kitablarınızda da var. Öyrənin, söz ehtiyatınızı genişləndirin. İlk öncə sən sözü bilməlisən. Məsələn, çoxlu nitqində sözlər olmalıdır ki, sonra onları fərqləndirəsən və ilk baxışda da təbii ki, müəyyən qədər onları əzbərləməlisən, öyrənməlisən. Sonra təsəvvürün yaranmalıdır. Yəni, mən müəlliməm, artıq onları dəfələrlə öyrəndiyim üçün bilirəm. Yaxşı, yəni burada xüsusi bir qayda yoxdur, sadəcə oxuyub öyrənməlisən. Belə, bir video dərsimizin daha sonuna gəldik. Ümid edirəm ki, sizin üçün maraqlı, faydalı bir dərs oldu. Siz də mənim kimi düşünürsünüzsə, videonu bəyənin, dostlarınızla paylaşın. Kanalımıza abunə deyilsinizsə, abunə olun. Videonun PDF formasında gördüyünüz suallar, PDF formasına bitmək istəsəz, Telegram səhifəmizin linkini videonun aşağı hissəsində yerləşdirəcəm. Belə, sağ olun. Gələn dərslərə görüşmək ümidi ilə hər birinizə uğurlar arzu edirəm. Sizinlə mən idim. İncəgül müəllimə. Sağ olun.